Mən Anar Usta, növbəti işimizi müştərimizə təhvil verdik. Manqalımızın arxa divarı 3.60, sol divarı 3.80 yığılıb. Manqalımız tam oda davamlı kərpiclə yığılıb. Manqalımızın yanında qaz peçi olacaq. Manqalımız özü 1.40, 16 şişlik. Manqalımızın yanında moykanın yanında işçi stolu. Yəni bunların mərməri ilə qapıları qalıb, bu da sonunda qoyulacaq. Manqalımızın içində işıq, manqalımızın içinə sepli klapan qoyduq. Yəni bu klapan onun ötürüdür ki, yayda mətbəxin soyuğunu, qışda istisini manqal çəkib aparmasın, çıxartmasın mətbəxdən. Manqalımızın lakı vurulub, manqalımız tam hazır vəziyyətdə. Allah müştərimizə xeyir versin, xeyirli olsun.